Bugün Birinci Qarabağ qazisi Müdafiə Nazirliyi qarşısında etiraz ediblər. Elmir Rüstəmov əlilliyinin təyini üçün lazım olan şəhadətnamənin verilməməsi, Nizaməddin İbadov isə işlə təmin edilməməsinə görə şikayətini bildirirlər. Təfərrüatlar video reportajda. Rüstəmov Elmir İkinci Qarabağ Vətən Müharibəsinin könüllü işçisi qazi. Mənim bura gəlmənin səbəbini ondan ibarətdir ki, mən dəfələrlə Müdafiə Nazirliyinin əməkdaşlarından və Nazirlər Kabinetindən hamısından xəbər verdim ki, sənədlərlə bağlı bəzi problemləri var. Dedilər ki, şəhadətnamə verilmir, əlilliyini təyin etmirlər. Bu barədə Sosial Müdafiə Nazirliyinin qarşısında Sahil Babayevin qəbuluna düşdüm. Orada bəzi problem yaratdılar. Məsələlərə baxmadan 60 santim müdüm tuturan Müdafiə Nazirliyinin rəhmət müəssisəsi. Siz də görün. Hələ ki, heç bir köməyi göstərilmir. İşdən bağlı demişdim. Heç zəng eləmir. Sosial şəbəkədə yazılır ki, İbadov Nizaməddin işdən imtinalı. Ümumiyyətlə bu açıqlamaya nə deyirsiniz nazirliyin rəsmi açıqlaması ilə? Gəlir buram, buradan da axırıncı sözümüzü görə nədir? Buradan gir. Mənim tələbim ondan ibarətdir ki, məndən başqa bütün ictimaiyyə hamısına bildiriş verib ki, mən yəni Rüstəmov Elnur qazinin şəhadətnaməsi verilməsinə barədə, amma milləti yalandan söz verməklə nəsə bir şey əməl gəlmir. Xahiş olunur ki, mənim burada hamısı bütün Azərbaycan Respublikasının Müdafiə Nazirliyi cənablarından, Ali Baş Komandan, cənab prezidentimizdən və həmçinin Elvan xanım da özü görsün ki, mən bir ildən də çox da əziyyət çəkirəm, o günləri görürəm. Yəni, mənə birbaşa deyim ki, yola verirlər. Tək məni yox, mənim kimi yəni qazi yollaşları var. Anam özü evdə xəstədir. Mən özüm də Bakıda arz-susuz, falansız ərazidə gəzməklə mən sənədlərin istəyirəm, tələbatım oldu ki, mənə sənədlə şəhadətə mənim qeyd edəm. Açığı, əsasən Müdafiə Nazirliyindən, çünki bütün orqanlar hamısını, onlar cavab etdilər. Hər bir hissədən məlumat alıb, o mənim o tip şəhadətnaməni alıb gətirilməsi, mən yurda gedə bilmirəm. Özünüz də bilirsiniz ki, cəhbədə bir sürü problemlər var. Onun üçün keçik bizdə mümkün deyil. İmkan da yoxdur ki, mən gedim buradan Şuşaya sənədlərini gətirib. Odur xahiş olunur ki, Müdafiə Nazirliyindən Zakir Həsənli buradan səslənirəm, dinləsin, xahiş edirəm, bizə birbaşa kömək göstərsinlər. Təxribatçı deyirəm, düşmən deyirəm, Azərbaycan vətəndaş kimi, Azərbaycan müqazi kimi, Ali Baş Komanda bunları boş-boşuna verməyib. Onları boş-boşuna vermir. Çünki bizim dəmir yolunu həmişə yüksəyə qaldırmışıq. Yüksəyə qaldırıb bunu dəyərləndirib, dəyər kimi alınmışıq. Müdafiə Nazirliyinin, ya Müdafiə Nazirliyinin köməkçilərindən xahiş olunur ki, bu barədə kömək göstərsinlər. Axırıncı ricam da budur. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.